ana olmaq çox məsuliyyətli və çətindir. Bütün işlər bir yeri yığılanda, həqiqətən köməyə ehtiyac olur. Hər bir iş həm gigiyenik, həm qayğı baxımından düzgün görülməlidir. Ana olmağın öhdəliklərindən biri də övladlarını düzgün tərbiyə etməkdir. Ev təmiz olanda onun ab havası da gözəl olur. Bütün ailənin üstünə düşən vəzifə isə hər addımda, hər an bir olmaqdır.